Eldar Həsənov bu 10 illik həbs hükmünden ya azad olunacak, ya azaldılacak, ya beraat. Hansının perspektifi daha real görünür? Rüfət bəy özünüz de qeyd elədiniz ki, Azərbaycan məhkəmələri ilə bağlı, yəni o izləyicilərimiz de, mən de bayaq qeyd elədim, yəni Azərbaycan məhkəmələri müstəqil deyirlər. Müstəqil olmadığına görə, xüsusən belə işlərdə onların hər hansı bir müstəqil qərar verməsi bu mümkün deyil. Yəni yuxarı məhkəmələrə biz təbii ki müraciət eləyəcəyik. Apellyasiya məhkəməsi, Ali məhkəmə, amma həmin məhkəmələrdən müstəqil qərar gözləmirik. Biz düşünürük ki, onlara hər hansı bir tapşırıq gəlsə, onlar onunla bağlı o hökmü korrektə edərlər. Yəni, korrektə nədən ibarətdir? Ola bilər ki, cəza azaldılsın, ola bilər şərti həbslə əlaqədar olmayan cəzaya dəyişdirilsin. Amma Azərbaycan məhkəmələrinin Eldar Həsənova hər hansı bir bəraət hökmü çıxarılması bunu mən inandırıcı görmürəm. Yekunda yani biz gözləyirik ki Avropa İnsan Hakları Məhkəməsi vasitəsilə Eldar Həsənov bəraət ala bilər. Özü də qeyd elədi ki, yani ona ömrüm deyir vəfa etsə mən bəraətimi alacağam. Onu deyəndə yani ona əslində vurğu eləyirdi və yenə də amma dəfələrlə də bildirib ki mən qərarı öz məhkəmələrimdən gözləyirəm. Sadəcə bu birinci instansiyada gedən araşdırma da onu göstərdi ki, bizim ehtimallarımız özünü doğrultdu. Azərbaycan məhkəmələri bu işlərdə heç bir rol oynamır. Təsəvvür eləyin, normalda digər işlərə məhkəmələr həftədə bir dəfə baxırdılar. Yəni, bu işe həftədə iki dəfə təyin olunurdu. Yəni bunun özü də elə belə deyildi. Bu da göstəriş, sifariş əsasındaydı. Yani Halbuki, tez işi tez bağlasınlar diye bəli, yapıyorsun. təsəvvür edin, səhər 9'dan akşam saat 6'ya kadar proses aparırlar. Yani özler de istismar olunurlar hakimler. Eldar Həsənov o səhətlə onun için bu əlavə işgəncə kimindir. Ve bayırda onu təcili tibbi yardım maşını müşayiət eləyir. Həkimlər gözləyir. Halı pisləşir. Biz deyirik ay hörmətli məhkəmə. Yəni təxirə salın da bunu növbəti prosesi adam halı pisdir. Nə bilim bir iynə vururlar ki gətirirlər yenidən zala. Yəni bu münasibət hamısı ona dəlalət edirdi ki proses tez bitməlidir. Və bu iş ola bilər ki Azərbaycanda belə iş olmasın. Burada əsas sübutlar hamısı xaricdə Azərbaycan Respublikasının hüdudlarından ərazisindən kənarda toplanmışdı. 4-5 ölkədə məhkəmə tapşırığı əsasında, prokurorluğun tapşırığı əsasında sübutlar toplanmışdı. Təsəvvür eləyin, heç bir şahid Eldar Həsənovun əleyhinə ifadə vermədi məhkəmədə. Heç bir şahid hətta istintaqda verdikləri ifadələri dandılar. Azərbaycan deməli keçmiş Xarici İşlər Naziri müavini, indi Belçika'daki səfirimiz Vaqif Sadıqov, hörmətli Vaqif Sadıqov, o da Eldar Həsənovun demək olar ki, lehinə ifadə verdi və ittihamları darmadağın elədi. Və bildirdi ki, səfir kimin onun bu məsələlərə, humanitar layihələrə qarışması mümkün deyildi. Onun üçün xüsusi bir adam təhkim olunmuşdu. Yəni, bütün bu məsələlər məhkəmədə bu ittihamların darmadağın olmasına baxmayaraq məhkəmə açıq-aşkar ədalətsiz bir qərar çıxartdı və yekunda neynədi? İttiham aktını sadəcə köçürtdü hökmə. Və bir nöqtə vergül də dəyişdirilməyib. Təsəvvür eləyin. Bir nöqtə vergül də dəyişdirilməyib. Mən buna copy-paste deməli hökmləri deyirəm. Bu ifadə Rusiyada yaranıbdır. Və təsəvvür eləyin ki, bəzən səhvlərlə köçürülür. O istintaqın iddiam haqqında verdiyi Adamların səhvləri də adını da götürüb bilsəm. hökmə köçürdürlər. Bu işdə də bu istisna olmadı. Təəssüflər olsun ki, eyni qaydada hökmə köçürüldü. Sadəcə olaraq cəza məsələsi, yəni o hardasa razılaşdırıldı. Deyildi ki, bu cəza olmalıdır. Və bu da gözlənilir. Dövlət ittihamçısı 11 il azadlıqdan məhrum etmə cəzası istəmişdi.
adeten bir il aşağı verilir. Yani bu kaydada da oldu. Biz bilirdik ki, evvelden bilirdik ki ona 10 il azadlıktan mahrum etme cezası verilecek. Ben burada bir meseleyi de bildirmek istedim. Yani bunu hiç vaxt açıklamamışım. Bu iş mahkemeye gitmemiş. Eldar Həsənov dedi ki, mənə xəbər yollayıblar ki, iş mahkemeye gidecek, işe falan hakim bakacak ve sənə bu kadar azadlıktan mahrum etme cezası verilecek. Ve bu, ben dedim, kim yollayıbdı bu məlumatı, dedi elə eyni şəxs. Yani bu hamısı gözlənilən idi, bəlli idi. Ben yenə də deyirəm, burada biz bunu geniş müzakirə elədik. Təkrarsızlığa yol vermək istəmirəm. Azərbaycan məhkəmələrindən hər hansı bir ədalətli bir qərar gözləmirik.